Əli Kərimli, sən ruhi xəstəsən. Sənin yerin dəlixanadır. Əli Kərimli, sən ruhi xəstəsən. Sənin yerin dəlixanadır. Əli Kərimli, sən ruhi xəstəsən. Sənin yerin dəlixanadır. Əli Kərimli, sən ruhi xəstəsən. Sən cəmiyyət arasında yox, dəlixanada olmalısın. Sənin yerin dəlixanadır. Əli Kərimli, sən ruhi xəstəsən. Sənin yerin o müdafiə etdiyin aqilin yanıdır. Əli Kərimli, sən ruhi xəstəsən. Sənin yerin dəlixanadır. Əli Kərimli, sən ruhi xəstəsən. Sənin yerin dəlixanadır. Əli Kərimli, sən ruhi xəstəsən. Sənin yerin dəlixanadır. Əli Kərimli, həqiqətən də sən ruhi xəstəsən. Sənin yerin dəlixanadır. Əli Kərimli, sən ruhi xəstəsən. Sənin yerin dəlixanadır. Əli Kərimli, sən ruhi xəstəsən, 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 sənin yerin dəlixanadır.